İnsan sağlamlığı üçün müalicədə istifadə edilməklə yanaşı, yeməklərə də fərqli ləzzət qatan sirkənin müxtəlif növləri var, həm xaricdən, həm də daxildən insan orqanizminə inanılmaz dərəcədə başdan ayağa qədər möcüzəvi təsir edən sirkənin bir növü də alma sirkəsidir. Bəs alma sirkəsinin sağlamlığa nə kimi xeyri var? İstifadə qaydası necədir? Buna gəlin dəyərini bil kanalında aydınlıq gətirək. Bunun üçün kanalımıza abunə olmağı və bildirim zəngini açmağı unutmayın. Bir, boğaz ağrısı əleyhinə. 4/1 qədər stəkan alma sirkəsi 1 stəkan isti suda qarışdırılır. Bu qarışımla boğazı qarqara etmək ağız boşluğunda və boğazda olan zərərli mikrobların məhv olmasına səbəb olur. 2. Qıcqırma əleyhinə. 1 çay qaşığı alma sirkəsini az miqdarda suda qarışdırıb içmək qıcqırmanın aradan qalxmasına səbəb olur. Bu maddə təbii antasid təsirə malikdir. 3. Burun tutulması əleyhinə. Sizdə soyuq dəymənin ilkin əlamətləri meydana çıxan zaman 1 stəkan suya 1 çay qaşığı alma sirkəsi qarışdıraraq içsəniz, bu əlamətlərin azalmasına səbəb olacaq. Alma sirkəsinin tərkibində A, B1, B2, B6, C vitaminləri, alma, süd, limon sirkəsi var. Bu maddələr burun və ağız boşluğunun selikli qişasında olan şişkinliyi aradan qaldırır, burun tutulmasının qarşısını alır. 4. Kəpək əleyhinə. Alma sirkəsi saçları möhkəmləndirir, onları həcmli və parlaq edir. Alma sirkəsi həm də saçları kəpəkdən təmizləmək qabiliyyətinə malikdir. Bunun üçün 4/1 stəkan alma sirkəsini 4/1 stəkan isti su ilə qarışdırılaraq saçları yuyub duruladıqdan sonra saçlara tökmək lazımdır. Sirkəni saçlara sürtüb 15 dəqiqə saxladıqda isə baş dərisi kəpəklərdən xilas olur. 5. Qıcolma əleyhinə. Adətən qıcolmalar kalium çatışmazlığı səbəbindən baş verir. 2 xörək qaşığı sirkə və 1 çay qaşığı balı isti suda qarışdıraraq alınan məhlulu içmək orqanizmin kaliuma olan ehtiyacını ödəyir. Bunlardan əlavə alma sirkəsinin tərkibində maqnium, dəmir, fosfor, mis və kükürt var. 6. Qarında olan köp əleyhinə. Qarında olan köpü aradan qaldırmaq üçün yeməkdən əvvəl suya az miqdar sirkə qatıb içmək lazımdır. Bu həzmin normallaşmasına, maddələr mübadiləsinin yaxşılaşmasına və bağırsaqların yaxşı işləməsinə səbəb olur. 7. Dəri qaşınmaları əleyhinə. Dəri qaşınması zamanı qaşınan yerə alma sirkəsi sürtmək əlaməti aradan qaldırır. Bunun üçün pambıq tamponu sirkəyə batırıb qaşınan nahiyəyə sürtmək lazımdır. Sirkə antibakterial və mikrob əleyhinə təsirə malik olduğu üçün ondan dərinin müxtəlif xəstəlikləri zamanı da istifadə etmək çox faydalıdır. Sirkə dəri xəstəliklərinin aradan qalxmasına səbəb olur. 8. Xal əleyhinə. Virus səbəbli meydana gələn xallardan xilas olmaq üçün davamlı olaraq bir neçə gün xalı sirkə ilə silmək lazımdır. Proseduru tətbiq etsəniz faydasını mütləq görəcəksiniz. 9. Ayaq iylənməsi əleyhinə. Hər axşam sirkə əlavə edilmiş isti su ilə ayaqları vanna etmək tərləmənin, göbələk xəstəliklərinin və ayaq iylənməsinin aradan qalxmasına səbəb olur. Sirkə öz antimikrob təsiri ilə dabanlarda olan göbələk xəstəliyinin də sağalmasına səbəb olur. 10. Evdə olan pis qoxu əleyhinə. Pulverizatora su və az miqdar sirkə əlavə edib evin müxtəlif yerlərinə püskürtmək qoxunun aradan qalxmasına səbəb olur. 11. Kir əleyhinə. Sirkə vasitəsilə kirləri, ləkələri, kiflənməni, santexnik alətləri təmizləmək mümkündür. Sirkə bir çox kirin öhdəsindən gələ bilən ən ucuz kimyəvi maddədir. 12. Boru tutulması əleyhinə. 1 stəkan sirkəni yarım stəkan soda ilə qarışdıraraq tutulan boruya tökdükdə boru açılır və pis qoxu aradan qalxır. Alma sirkəsi dişləri ağardır və möhkəmləndirir, saçlarınızın həcmini və parlaqlığını təmin edir. Adətən saçları yuduqdan sonra sirkəli su ilə yaxalayın. Həftədə bir dəfə bu proseduru etməklə saçınıza həcm və parlaqlıq verə bilərsiniz. Alma sirkəsi yüksək miqdarda xlorogen turşu ehtiva edər. Bu komponent pis xolesterolun meydana gəlməsinə maneə törədərək ürək və damar sağlamlığını qoruyur. Əgər həkiminiz xolesterol səviyyənizin yüksək olduğunu söyləyirsə, yağlı yeməkləri qida rasionunuzdan çıxarın və hər gün 1 yemək qaşığı alma sirkəsi içməyi sınayın. Qəbizlikdən şikayətiniz var? Bu halda 1 yemək qaşığı alma sirkəsi içmək qəbizliyi önlədiyini bilməlisiniz. Böyrək iltihabı ya da böyrək daşı probleminiz varsa, elə isə səhərlər 1 yemək qaşığı alma sirkəsi içməyi sınayın.
Dəriyə qulluq zamanı istifadə edilən bahalı kosmetik vasitələrin təsiri sirkə ilə müqayisədə daha gec nəticə verir. Alma sirkəsi su ilə qarışdırılıb sızanaqlar üçün istifadə edildikdə dəridə ləkə qalmadan onları yox edir. Təmiz və təravətli üz dərisi üçün ideal qulluq vasitəsidir. Günəş yanıqları zamanı dəsmalı alma sirkəsində isladın və yanığın üzərinə qoyun. Dəri alma sirkəsini canına çəkir və ağrını sakitləşdirir. Sağlam çəki itirilməsini təmin edir, həmçinin selulitlərinizdən azad edir. Belə ki, 1 stəkan sirkəni 1 stəkan su ilə qarışdırırıq. Parçanı məhlulda isladaraq selulit olan hissəmizə qoyuruq, zərif salafanla bükürük. Sirkə bükülmüş nahiyəni isti saxlamaq, qalın paltarla və yaxud şarfla bükmək lazımdır. Prosedur 30-40 dəqiqə davam edir. Alma sirkəsinin bir başqa faydaları isə virus əleyhinə kömək edir. Maddələr mübadiləsinə, toksinlərin çıxarılmasına kömək edir. Kaliumla zəngin olur. Qanda şəkəri və arterial təzyiqi nizamlayır. Həzm prosesini tənzimləyir. Qaraciyəri təmizləyir. Həşərat dişləmələri zamanı istifadə edilir. Baş ağrısını rahatlaşdırır. Hərarəti salır. Varikoz xəstəliyində effektlidir. Oynaq ağrılarına kömək olur. Yorğun və ağrıyan ayaqları dincəldir. Mədə bulantısında və mədə həzmində köməkçi olur. Alma sirkəsinin əks təsirləri olaraq onu deyə bilərik ki, mədə xorası, mədə yarası, səpkisi və turşuluğu xəstəliklərində məsləhət görülmür. Adətən alma sirkəsini trubkadan xırda udumlarla içmək və içdikdən sonra ağızı yaxalamaq lazımdır. Əks halda diş imalını zədələyir. Bəs alma sirkəsi necə hazırlanır? Bunun üçün alma, su və şəkər lazımdır. Almanı yaxşı yuyun, xırda doğrayın, üzərinə isti su, təxminən 60-70 dərəcə su əlavə edin. Suyun səviyyəsi almadan bir qədər çox olmalıdır. Əgər alma turşdursa 1 kiloqram almaya 100 qram, əgər şirin sortdursa 1 kiloqrama 50 qram şəkər əlavə edin. 12-14 gün isti yerdə saxlayın, gündə 2 dəfə yaxşı qarışdırın, sonra şüşələrə doldurun və qızqırması üçün 2 həftə isti yerdə saxlayın və sirkə hazırdır. Alınmış məhlulu qaranlıq sərin yerdə ağzını yaxşı bağlayaraq saxlamaq lazımdır. Dəyərli izləyicilər, YouTube videolarımızı bəyənirsinizsə, inşallah ki, dəyərli vaxtınızdan ayırıb, kanalımıza abunə olmağı və videolarımızı bəyənib rəy yazmağı unutmayın. Sağlam, gümrah və dəyərli qalın.